Salam əziz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Deməli, Kəbliyi qardaşımız bu günlərim yenə gəlib bizdən gəlyan aparatı almağa və dedi burada çəkək, baxaq, görək necə də effekti. Buyur Kəbliyi, fikirlərini denəm. Bu gün də gəlmişəm uşaq qəlyana, dostum üçün qəlyan götürməyə, özüm üçün almışım ki, sənə səfər. Bu gün də gəlmişəm uşaq qəlyana, sağ olsun, çox xidmət gözəldir, çox dəyərli xidmət göstərirlər. Allah razı olsun, keyfiyyətlidir. Bir sözlə.